Hazırda paytaxtın Tehrandan köçürülməsi ilə bağlı iddialar xəyaldır və bunun tezliklə reallaşması mümkün deyil. Bunu İran Parlamentinin İctimai Komissiyasının üzvü Əhməd Fatimi deyib. O, bundan əvvəl Simnan şəhərinin paytaxt seçilməsi ilə bağlı planların olduğunu xatırladı. Bu şəhər paytaxt üçün daha uyğun seçimdir, deyə o bildirib. Qeyd edək ki, bir neçə gün əvvəl İran Prezidenti Məsud Pezeşkiyan ölkənin paytaxtının Tehrandan köçürülməsi planının hazırlanmasına başlandığını açıqlayıb. Prezident planının hazırlanmasına məsul olaraq birinci mavini Məhəmməd Rıza Arifi təyin edib.